gün Azərbaycanın milli qəhrəmanı Mübariz İbrahimovun doğum günüdür. 19 iyun 2010-cu il tarixində düşmən üzərinə gedən Mübariz İbrahimov qəhrəmancasına tək başına vuruşaraq şəhid olub. Dünya mətbuatında uzun müddət müzakirə olunan Azərbaycan əskərinin qəhrəmanlığını xalqımız indi də unutmur. Keçirdiyimiz sorğu da buna bariz nümunədir. Mübariz İbrahimov kimdir və onun haqqında nə deyə bilərsiniz sualı ilə keçirdiyimiz sorğunu əhalinin müxtəlif təbəqələri müsbət cavablandırdı. Azərbaycan milli qəhrəmanıdır, şəhiddir. Onun haqqında nə deyə bilərsiniz, qısa məlumat? Məlumatdır ki, Allah rəhmət eləsin, yeri beşli olsun. Mübariz İbrahimov, milli qəhrəman. Milli qəhrəman. Onun haqqında Azərbaycan. Nə deyirsiniz? Onun haqqında yazıq, cəman yaşından şəhid oldu. Çox acı tali oldu. Mübariz İbrahimov, qəhrəman. Onun barəsində nə deyə bilərsiniz? Onun barəsində yaxşı sözdür. Milli qəhrəman. Milli qəhrəman. Onun barəsində nə deyə bilərsiniz? Qısa məlumat. Vətən sevgisi, vətən milli qəhrəmandır. Ən gözəl milli qəhrəmanımız. Milli qəhrəmanımız. Milli qəhrəman. Onun haqqında nə deyə bilərsiniz? O qədər məlumatım yoxdur. Bildiyim milli qəhrəmanımızdır. Qəhrəman. Onun barəsində nə məlumat verə bilərsiniz? Yaxşı eşitmişik hər şeyi. Valla vətənim, vətənim. Mən yalan deyəm mənim. Tanış edib deyəm. Milli qəhrəman Allah canlı zahresin. Mən yaşlı adamım. Tanımaq lazımdır Mübariz İbrahimov. Azərbaycanın milli qəhrəmanını özünü cəmaat üçün qurban verən, erməniləri nətər ağlar qoyan bir şəxs. Tanımaq lazımdır. Qarabağ Azadlıq Təşkilatının sədri Akif Nağım Mübariz İbrahimovun daha çox sevilməsinin və tanınmasının sirrini Faxəbərə açaraq bildirdi ki, cəmiyyətdə vətənpərvərlik ruhunun zəiflədiyi zamanda Mübariz İbrahimov bu ruhiyyəni cəmiyyətə xalqa qaytardı. Və Azərbaycan ordusunun gücü var, gücü yoxdur, döyüşən insanlar yox, var yoxsa yoxdur, Mübariz İbrahimov o suala cavab verdi. Yəni, həm Azərbaycanın çılığa, həm Azərbaycanın milli mənəvi dəyərlərinə, torpaqlarımızın işğaldan azad olunması işinə, işğala son qoyulmasına, bax bu suallar bu Azərbaycan cəmiyyətini düşündürən bir məsələdir. Və hər bir kəs istəyir ki, torpaqlar işğaldan azad olunsun. Vətən uğrunda özünün canını fəda eləməyə hazır olan insanlar varmı? Çünki torpaqlar əgər onun yolunda ölməyə, getməyə hazır olan insanlar yoxdursa, o torpaqlar işğaldan azad olamayacaqdır. Ona görə cəmiyyətdə belə bir reaksiya ilə qarşılandı Mübariz İbrahimovun hərəkəti. Bir sosial sifariş vardı ki, o sual vardı orada, o sual havadan gəzirdi. Varmı doğrudan Azərbaycan cəmiyyətində? Ona görə həm o sualın cavabı oldu, eyni zamanda Azərbaycan cəmiyyətində özünə bir inamı gücləndirdi ki, doğrudan da Azərbaycan cəmiyyətində bu cür insanlar var və torpaqlarımız işğaldında qalmayacaqdır.